İnilti və bağırtılar şəhəri bürümüşdü. Döyüşün şəhərin içində olması əhaliyə çox pis təsir etmişdi. Tezliklə vəziyyəti qiymətləndirib lazımi qərarlar vermək zəruri idi. Mextegileğin qarşısındakı meydançanın bir küncündə oturdum. Ülənlə Kisil də gəldilər. Kisil çox yorulsa da, amma yaralanmamışdı. Ölən isə heç döyüşməmiş kimi idi. Halbuki üst başı qanın içində idi. Sakitcə danışmağa başladı. Eşimin öldürüldüyünü eşitdim. İltihini axırıncı dəfə görən yaralı olduğunu dedi. Jinjak onu qoruyurmuş, sonra görən olmayıb. Kem və Dıkaq yaralanıblar. Qaladadırlar. Cekkel öldü. Qala alındı. 500 nəfər biz idik, 200 nəfər də Xasfağandur katları, Kisil dedi. Nupiyğıslıq daha çox dəstək verə bilərdi. Amma etmədilər. İtkilərimiz çoxdur. Pisnisləri və Pune döyüşçülərini darmadağın etdik. Şəhəri ələ keçirdik. Amma qorxuram, sayımız şəhəri qorumaq və idarə etmək üçün azdır. Ölən, 50 nəfər götür və qalaya get. Məndən xəbər gözlə, dedim. Ölən yumruqlarını sinəsində çarpazlayıb getdi. Üzümü Kisilə tutdum. Lap vaxtında köməyə yetişdiniz. Qalib gəldiksə, sizin sayənizdə oldu. Əmr edin, Kisil cavab verdi. Yaralılarla məşğul olun. Buranın idarəsini sizə tapşırıram. Bizimkilərin yaralılarını, cəsədlərini toplayın, elə düşməninkini də. Mənə dəqiq say deyin. Şəhərə nəzarət etməliyik. Bir neçə nəfər meydana gedib əhaliyə car çəksin. İdarə etmə dəyişib. Cekkel də, varisi Andrey də ölüb. İdarə Zumğayı Kladiusdadır. Danışmaq istəyən, sözü olan, günəş təpəyə qalxmazdan 2 saat əvvəl şəhər meydanında olsun. Tapşırıqlarımı diqqətlə dinləyib baş endirən Kisil soruşdu. Qolunuza baxa bilərəm. Qolumu birtəhər ona uzatdım. 2 əlli tutub qəfildən dartdı. Qolumun ağrısı elə o dəqiqə azaldı. Kisilə təşəkkür edəndə gülümsədi və qalxıb yaralıların yanına getdi. Mən də bu qədəminə baş dəyməyə getdim. Halı pisləşmişdi. Yanında oturdum. Yaralılara baxanlardan birinin təbabətdən başı çıxırdı. O qulağıma dedi. Vidalaşsanız yaxşı olar. Son anlarıdır. Kövrəldim. Bu qələminin saçını sığalamağa başladım. Gözlərini açdı. Gülümsüyüb, zəif səslə dedi. Xortdan xalanın verdiyi əmanəti eşim dayıya çatdırarsan. Hara tələsirsən, özün verərsən, dedim. Üstünü də məğlub et. Sumğağı, mənə bunları yaşatdığın üçün minnətdaram. Əjdaha dərisi asan kəsilməz. Sağalacaqsan, özünü yorma. Bu qələmun gözlərini yumdu. Huşunu itirsə də sağ idi. Nə edəcəyimi fikirləşirdim. Birazdan Kisil adamlarımızın sayını deyəcəkdi. Bir hissəsini şəhər darvazalarının, bir hissəsini asayişin, bir hissəsini də ələ keçirdiyimiz və içini yaralılarla doldurduğumuz Mextegileğin mühafizəsinin təşkili üçün ayırmalıydım. Bu bölüklərin hamısına lider seçmək lazım gəlirdi. İltihın, Zena, Jinjak və Jelkosekdən xəbər yox idi. Zena. Axı bura niyə gəlmişdi? Yoxsa qəbilədə nəsə baş vermişdi? Yoxsa İzbəm yaxud Zöveği nəsə etmişdi? Çölə çıxdım. Belimə bağladığım kitabları açıb baxdım. Ciddi zərər görməmişdilər. Yenidən belimə bağladım. Ətrafda gəzişənlərə səsləndim. Zena, Jelkosek, İltihın, Jinjak, bunlardan xəbər tutan olsa mənə çatdırsın. Heç kimdən səs çıxmadı. Çöldəki yaralıları içəri daşıyanlara kömək eləməyə başladım. Yaralıların çoxu şikayət etmirdi. Ağır yaralılar da vardı. Bir neçə dəqiqə sonra Kisil gəldi. Zumğağı, vəziyyət yaxşı deyil. Təxmini say deyirəm. 350 nəfər həlak olub. 100 yaralının aqibəti necə olacaq məlum deyil. 50 yaralının döyüşə bilməyi üçün zamana ehtiyac var. Yüngül yaralılar və sağlamlar isə 200 nəfərdir və döyüşməyə hazırdırlar. Onlardan 50'si Ülən ilə birgə qalanlardır. Onlardan 50'si Ülən ilə birgə qaladadır.
150'si buradadır. Əmrinizi gözləyirik. 50 nəfər burada, yaralıların yanında. Sənin rəhbərliyində qalsın. Buradakı cəsədləri buraya, meydandakıları isə meydana toplayın. Yaralılara qulluq edin, düşmən yaralılarına belə. Yüngül yaralıların əllərini bağlayın. Diqqəti əldə verməyin. 30 nəfər seç. 2-yə ayrılıb şəhərdə gəlsinlər. İnsanlara zərər verməyib, asayişi qorusunlar. 30 nəfəri də girdiyimiz şərq qapısına göndər. 2-ci əmrə qədər giriş-çıxışı qadağan etsinlər. Qalan 40 nəfər mənimlə qərb qapısına gedəcək. Dediklərim aydın oldu? Bəli, aydındır. Nəsə olsa, sizi qərb qapısına tapa bilərik. Oranı rahatlıqla alsaq, qalaya gedib baş çəkəcəyim. Oradan hara gedəcəm bilmirəm. Aydındır. Dediklərinizi yerinə yetirəcəyim. Hansı bölüyə, necə insanlar seçməli olduğumu bilirəm. 40 nəfər hazır olanda sizə xəbər edərəm. Düşmənin itkisi necədir? Düşmənin itkisi necədir? Onlarda da vəziyyət ürəkaçan deyil. Təxminən 500 nəfər itkiləri var. Çoxsu zirehsiz pisnislərdir. 200 ağır yaralı ölümünü gözləyir. 50 yüngül yaralı əsirimizdir. 150-yə yaxın isə fəraridir ya da şəhərdə hardasa güc toplayır. Diqqəti əldən verməməliyik. Bunu deyib, yenə bir neçə dəqiqə yaralılarla məşğul oldum. Pisnislərdən biri ölümcül yaralanmışdı. Yerdə qıvranırdı. Yanından keçəndə məni adımla çağırdı. Yanına gedib əyildim. Mənə baxıb dedi. Gümrahlar təkcə Taskabarnal şəhərində deyil, bütün Punedədir. Siz nağılpərəstlər isə... Mən ölmək istəmirəm, Kross. İstəmirəm. Bunu deyib canını tapşırdı. Qəbilədən bizimlə gələn Nupayğız lakatlarından biri də bir qədər aralıda, yaralı halda yatırdı. Nizə onu torpağa mıxlamışdı. Çox qan itirmişdi. Zarıdığını görüb yanına qaçdım. Mənə baxıb dedi. Mextegiləyə dağıtdıq zümrəyi. Bir daha insanlara əziyyət verməyəcəklər. Bir daha cavanları özlərinə çəkib, çirkabda boğmayacaqlar. Mən də əvvəllər pisnis idim. Bəzi işləri görməyə məcbur etmişlər. Bilirəm, bu bəhanə deyil. Heç kim məcbur edə bilməz azad insanı. Amma diqqətsizliyimdən istifadə etdilər. Peşmanam. Kaş heç vaxt gümrahlara qoşulmayaydım. Sonra Nupayğızlağa keçdim. Mextegiləyə yox etdim. Artıq burada zav içində ağlayan insanlar qalmasın. Artıq heç kim istəmədiyi halda əxlaqsızlıq etməsin. Bura fatihlərin fəth etdiyi torpağa sancdığı bayraq kimi sancılmışam. Qoy axan qan buranı təmizləsin. Zümxeyğay, ruhum çirkab içindədir. Bu axan qan məni təmizləyə bilərmi? Halına ürəkdən acıyırdım. O da mənim kimi əvvəllər pisnis olmuşdu. Keçmişindən xəcalət çəkirdi. Əlini əlimə alıb dedim. Mən də sənin kimiyəm. Bu dünyada istəmədiyimiz halda çox çirkaba bulaşmışıq. Müqavimət göstərə bilərdik. Amma göstərməmişik. Amma başqaları bizim kimi olmasın deyə qanımızı tökmüşük. Qoy bundan sonra ruhu təmiz qalanlar bizə sevgi göstərsin və ruhumuzu təmizləsinlər. Sumğeğe. Üzü sanki aydınlandı və gülümsədi. Xalq sacı çox sev. Başı yana əyildi və canını tapşırdı. Gözlərini yumdum.